Deyir ki, radiusu R olan çevrəyə aid olan və aid olmayan nöqtələr var. Hələ deyin görün burada çevrəyə aid olan neçə dənə nöqtə var? Sadəcə çevrəyə aid olanı soruşuram. 6 dənə. Hansılar da o 6 dənə var? Bu xəttin üzərində olan nöqtələr çevrəyə aid olan nöqtədir. Digər nöqtələrin heç biri çevrəyə aid deyil. Çevrə daxilində ayrı şeydir, çevrəyə aid olan ayrı şeydir. Çevrə dediyimiz bu xəttin üzərində olan nöqtələrdir. Davam eləyək indi. Deyir ki, təsadüfən seçilmiş iki nöqtənin çevrənin mərkəzindən məsafəsinin R-dən, yəni radiusdan kiçik olması hadisəsinin ehtimalını hesablayın. İndi birinci neçə dənə nöqtəmiz var, onu bir tapaq. 8. Bütün hallarımız olacaq kombinizon 8-dən 2. Bütün 8 nöqtədən ikisini seçməkdir bu. Amma bizə lazımdır ki, radiusdan kiçik məsafədə olsun. Bax, tutaq ki, çevrənin mərkəzi buralarda bir yerdədir. Bu 4 dənə nöqtənin 4-ü də mərkəzdən olan məsafəsi radiusdan daha kiçikdir. O 4 dənədən ikisi lazımdır bizə. Deyirik ki, surətdə də olacaq 4-dən 2. Yəni F bərabərdir. Kombinizon 4-dən 2 bölünsün 8-dən 2. Hesablayaq indi bunu. 4 faktorial bölünsün 2 faktorial vurulsun 2 faktorial. 8 faktorial bölünsün 2 faktorial vurulsun 6 faktorial. Bu ikilərin biri burada ixtisar gedir. Biri də 4 ilə ixtisar gedir. Burada qalır 12. 4 vurulsun 3 surətdə. Məxrəcə də 8, 7, 6 faktorial. 6 faktorial da burada ixtisar gedəcək. 4 ilə də 8-i ixtisar elədim, qaldı 2. 3 bölünsün 14.